SMS icazəsinin müddətinin artırılması mümkün deyil. Kanal 8 xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ gərargahın brifinqində Azərbaycan Respublikası prezidentinin iqtisadi məsələlər üzrə köməkçisi Şahmar Mövsimov bildirib. Onun sözlərinə görə SMS icazəsinin verilməsinin məqsədi insanların ictimai yerlərdə uzun müddət olmamasıdır. Bu istiqamətdə keçən dəfədə məlumat verdik. İnsanlar həmin müddəti nəzərə almalı və verilən müddət ərzində işlərini yekunlaşdırıb yaşayış yerlərinə qayıtmaldılar. SMS əzənin hazırki müddətinin artırılması mümkün deyil.